Məni narahat edən bir mövzu var. Mən keçən dəfə yox deməklə bağlı video paylaşmışdım. Əgər izləməmisinizsə, həmin videonu izləməyi tövsiyə edirəm. Xüsusilə praktik olaraq, yəni həyatda biz bunu necə tətbiq edə bilərik, bununla bağlı orada ətraflı məlumat vermişəm. O videodan sonra məndə bəzi suallar yarandı. Daha doğrusu mənə insanlar yazıb bununla bağlı suallar vermişdi. Mən düşündüm ki, onun davamı olaraq bir videoda çəkim, hansı ki bu açıq sözlü olmaq və yox demək bacarığı arasındakı incə bir xətt haqqındadır. Səhv eləmirəmsə videoda bu haqda məlumat verməmişəm. Baxın, həyatda bəzi insanlar var, onlar özlərini çox açıq sözlü insanlar adlandırır. Hansı ki digər insanların içərisində belə xoşuna gəlməyən bir cəhət olduğu insan görəndə onların yanında onu deyirlər. Yəni dişlərlə pat deyə izinə vururlar ki, səndə bu xüsusiyyət var, bu mənim xoşuma gəlmədi və yaxud da bunu sevmədim şəklində. Etik baxımdan dəyərləndirsək bu nə qədər düzgündür? Yəni bizim əgər bir ortamdayıqsa, deyək ki, müdir-işçi münasibətindən bunu nümunə göstərsək, düşünün ki, iclasdır, müdir işçilərlə iclas edir və işçilərdən birinin hansı bir xətası var və müdir bu xətanı düzəltmək üçün təbii ki, işçi ilə danışmalıdır. O işçiyə bütün işçiləri yanında deyir ki, sənin bu səhvlərin var. Bu açıq sözlülükdürmü, yoxsa yox demək bacarığının yüksək səviyyədə inkişafıdırmı? Yəni etik baxımdan bunu hər insan bir cür dəyərləndirə bilər. Amma şəxsi yanaşmama gəldikdə mən düşünürəm ki, ümumiyyətlə etik baxımdan da bu düzgün deyil. Çünki digər insanların yanında, əgər bizim məqsədimiz problemi həll etməkdirsə, digər insanların yanında o şəxsə biz onu desək, birincisi onun şəxsiyyətinə bir təhqir kimidir bu. Hətta belə bir söz oxumuşdum, səhv eləmirəmsə Həzrət Əlinin sözüdür. Deyir ki, digər insanların içərisində başqalarına deyilən məsləhət və yaxud da onun səhvini göstərmək ona qarşı edilən bir təhqirdir. Yəni biz ola bilər niyyətimiz yaxşıdır, yəni o insanı düzəltmək istəyirik. O insanın səhvini göstərmək istəyirik ki, sən bu səhv eləmirsən, indi düzəldib başqa bir şəkildə eləsən daha yaxşı olar. Amma niyyətdən əlavə olaraq burada mühitin rolu da var. Hansı mühitdə biz bunu ona deyirik? Necə deməyimizdən də çox şey asılıdır, amma yenə də digər insanların içərisində bunu demək o insana pis təsir göstərə bilər. Yəni o insan xarakterindəki, daha doğrusu davranışındakı o səhvi düzəldə bilər. Amma gəlin görək bunun işçinin öz əhval-ruhiyyəsinə təsiri necə olur? Yəni özünü narahat hiss eləyəcək və yaxud da işçilərin içərisində belə deyim, aşağı hiss eləyəcək, müdirlə münasibəti kəskinləşə bilər, ona qarşı içində bir kin duyğusu yarana bilər. Və bu açıq sözlülük deyil əslində. Açıq sözlü olmaq başqa bir şeydir. Açıq sözlü insanların bir çoxu adətən qınanılan, təhqir olunan ailələrdən çıxırlar və yaxud da liberal ailə tipindən çıxırlar. Yəni çox söz azadlığı verilən, həddindən artıq sərhədləri pozulan uşaqlar olur. Valideynlərini idarə edirlər. Baxın, elə ailələrdən çıxan uşaqlar böyüyəndə adətən başqalarının sərhədlərini də görmür və digər insanları əzməyə çalışırlar. Burada da ola bilər onun niyyəti onu əzmək, təhqir etmək deyil, sadəcə ona öz sözünü çatdırmalıdır. Amma bunu necə çatdırmağı bilmir. Yəni burada bir çox məqamlar ola bilər. Qısacası yox deməklə açıq sözlü olmaq eyni bir şey deyil. Bizim başa düşdüyümüz o açıq sözlü insanlar digər insanların yanında da öz hisslərini ifadə edirlər. Və yaxud da nəsə mənim xoşuma gəlmirsə, bunu olduğu kimi qarşı tərəfə bildirmək yox demək bacarığı deyil hələ. Biz yox deyəcəyimiz sözləri də düzgün formada çatdırmalıyıq. Yəni mənim kimsə mənə təklif edib ki, bugün çıxaq gəzək, mənim rəfiqələrimdən biri, mən bunu istəmirəmsə, ona mən səni istəmirəm, sənə getmək bugün istəmirəm şəklində deməyim yox demək bacarığının inkişafı deyil hələ. Bəlkə həmin o sözləri fərqli şəkildə, onun xətrinə dəyməyəcək şəkildə deyə bilərəm, amma düzgün formada, yəni yalan danışmaq da düzgün deyil, amma fərqli tərzdə, yəni sözü ifadə etməyin o qədər fərqli yolları var ki, əgər siz sözü ifadə etməkdə çətinlik çəkirsinizsə, düşünürsünüzsə ki, bəs mən necə deyim, yəni bunu doğrunu necə söyləyim, o zaman bədii kitablar oxuyun, fikir sahibi olun ki, siz o fikirləri daha düzgün ifadə edəsiniz. Yəni o qədər incə terminlərdən istifadə etmək olar ki, hər insanın xarakteri eyni deyil, həssas nöqtələri tamamilə fərqlidir. Ona görə də yanaşma tərzimiz də fərqli olmalıdır. Biz kiməsə yox deyəndən sonra o insan bizə qarşı münasibətini dəyişirsə, artıq bu onun özü ilə bağlı problemdir. Amma biz də bacardığımız qədər düzgün formada ifadə etməliyik. Bu bizim mədəni etikamızın göstəricisidir.
Yəni belə deyək, ünsiyyət tərzimiz, düşüncə tərzimiz, təfəkkür tərzimiz burada hamısı öz rolunu oynayır. Ona görə də biri ilə ünsiyyət zamanı ünsiyyətimizin nə qədər etik olması, nə qədər sağlam olması bizim özümüzün xarakterimizin bir yansımasıdır. Yəni burada əsas özünüzü düşünün ki, mən özüm necə özümü təqdim edirəm. Başqasını niyə düşünməliyəm tərzində yox, özümü düzgün təqdim edirəm. Özüm öz fikirlərimi düzgün təlqin edirəm ki, başqaları da məni başa düşsün. Yəni bu əslində bir növ özünə hörmətin də göstəricisi ola bilər. Yəni həmən mən yox demək istədiyim bir şeyi niyə başqasına fərqli tərzlərdə deməyə məcburam? Şəklində düşünmək əvəzinə bunu deyib daha özümə hörmət edən bir insan olduğum üçün başqalarına da bu tərzdə yanaşıram. Başqalarını qınamaq əvəzinə düzgün formada fikirlərimi çatdırmağa çalışıram. Şəklində təhlil etmək daha düzgündür. Çox sağ olun, videonu bura qədər izlədiyiniz üçün təşəkkür edirəm.